Deməli o Vazın dairəsindən gəlib həmən Razvoroda bu traktor duran yerdən olacaq. 700 metrdir. 700 metr gəlir, 700 metr qayıdır. Cəm şəkildə 1.4 kilometr edir. Əlavə. Burada da yol genişlənir, elə yerdən açıblar ki, avtobuslar rahat dönə biləcək. 4 palasadır, elə bir. Razvorod açılsa, rahat dönə biləcəklər. Həmən bu traktor işləyən yerdən yol Razvorod olacaqdır.